салам. Это салам дейді. Ха, бір қатына бақырам, ұшырыма бақырам, ұйқычыма бақырам. Сәхлән дедір Сарадан, бір де Гүлсәннен. Анасы да зырылдайырды яланнан. Бөәнді юбка задалмақ. Накаблукта. Mənim adım Elminadır, yaşım da 6-dır. Atamın adı Elmandır. Sonra atamın anasının adı Balcahandır. Anamın da anasının adı Gülüdür. Bacımın da adı Həzradır. Onun da 4 yaşı var. Saçımın rəngi qaradır, gözümün də rəngi qaraçınıdır. Mən sinifə gəlirəm, hazırlığa gəlirəm. Evdə mən oynayıram, həm telefona baxıram. Bacımla oynayıram kuklalarla, sonra da axırda yazıram gətən şəkillər, sonra da telefona baxıram. Oyun oynamıram, multidə baxıram. Daçmaq idmanına qoşum gəlir. Aşağı, deyim ki, mərtəbəli düşürəm aşağı, orada yemək yiyirəm, sonra təzdən dalxıram yuxarı. Axşam multidə baxıram televizorda, radiatoram. Qəşəndə oyuncağa sevinirəm. Əcrümdə mənə piyanin alırlar, bir də ana mənə üçün mikrofon alıb. Tək çədara şeyləri basıram, sonra ağları basıram. Mikrofon, piyaninlanda da mikrofon var. Şehirlər deyirəm, mahnılar oxuyuram. Mən şehir bilirəm, mahnı bilmirəm. Onda rusca bilirəm. Лису родилась ёлочка, лису наросла зимой, летом стройная, зеленая была. Метила бела бешенка, спи, ёлочка, бай-бай. Порой сидит и болт под ёлочком стакал. Инди бутарды. Хэзра, бачым мэн джитэнтэ мэн ашабласыра. Böyümə drajnit edir həm məni. Axınca dəfə götürüb mənim dastanımda pis yazıb. Mən də dedim ki, mənim dastan yazım. O da ağladı yalanan, mən də ana da mənim üstümə qıstırdı. Dedim, ağlatır o. Sonra həzdə bir dəfə məni bacım incitəndə incitmişdi ki, mən əlindən almışdı mən. İtmi. Sonra da yalandan ağlamışdı, ana da dedi ki, onlar günüm idi. O günümdə ağlamışdı, ana da mənə itmemişdi. O da o iti çartanda, o da o üçün ağladı. Sonra da biraz verdim ona. Qışdıram ki, Həzrə, bəs də onu elədin. Vururam onu. O da ağlayır. Əsəbləsdir ona görə mənə. Ana mənə döyəndə ağlayıram. Həzrə bir dəfə şey eləmişdi ki, götürüb. Dayday mənimişdə göndərmişdi, onu da göndərmişdi. Mişdər üçün hələ püş alınmışdı, mən də ona vermədim Mişdəmi. Hə, pişik var. Ağ rəyində bir də seri. Adını Tom doymuşam. O da pişdi. Miyaldır, bastı, pazda pişikləri gətirir evə. Sonra dırğın olur, döyüşürlər bir-birəli ilə. Evdə damırlar, həyətdə dağırlar, ayıdan, birlikdən. Mən də məktəbə gedəndə sabah 6-cı gün məktəbə gedəcəm. Orada təzdən it olacaq, gündə dostumun evində it var. Ana da açır dapını, pulunu, sonra dürür, it qışdırır, dapını bağlayır. Mən də dizdənəm başda yerdə. Cümür ki, ana dapını bağlayır, dapını da cürməqləyir. Mülkid, Ligibatdı, bir də Fix Sirkidir. Fix Sirkidə mənə xoşum gəlir anadan, maaşadan. Orada həm uşaqlar qardaşı təndə axtarır onu. Sonra da onlar bir-birinə yaxınlaşırlar, belə çirkli olurlar. Sonra da papas, atası itir, sonra onları axtarır, axtara bilmirlər. Sonra da dönüşür şeyə, dəpiyə dönüşür. Dəpiklər çoxlu olduğu yerdə.
Onlar da axtara bilmədilər də piyatlar şey. Sonra ata getdi, işlətdi başda yerlər şeyləri düzəltdi. Balaca da adam, o bir adamlar olmaz. Bir dənə adam görmüşdü, onu görmüşdü, amma atasını, anasını göstərmək üçün onlar hərdən dəpiyə döndürürlər. Mənələr də var. Hə, bir qadına baxıram, uçuruma baxıram, yuxu kimiyə baxıram, amma qan qoxumlarına hələ baxmıram nənəyinə. Amma baxmıram qan qoxumlarına. Maraqsız deyil, amma tez tarır. Mənə bir qadına seydən zəhləm gedir. Zəhləm gedir Saradan, bir də Gülsəndən. Gülsən afisistik deyir, anasına bir qonaq gələndə deyir, çanırsan mənə bıraxacaqsan. Anası da deyir ki, yox, mən gedməliyəm. Sonra da bir qız bir vəhşidir, nənəsini yerə atıb, bir nənəsi də yıxılıb, dözünü yumub, telefonu da əlindən tüsüb. Ən gəlsəndə duruz orada, çünki toluq qızlarına baxır, zad edir, meyni pişirir, amma bir oğlu var, o da ondan sözünə baxmır. Deyir ki, biz ana özümüz üçün təzəyə bilirdiniz, ana da dedi, yox. Ana deyir ki, siz olmasanız mən necə yataram, necə gözümə yuxu gələr. Bir qadına getirmək istəyərdim, kimin yerinə, mələyin yerinə. Üç görürüm, anana axşam baxanda o yatmışdı. Anası da zırıldayırdı yalandan. Deyirsən, mənə dablayı mən yumayacağım. Kartostadı. Çörəyinə yiyirəm. Çörəyim taranda hələ bələ yiyirəm. Laparcı olanda yana-yana yiyirəm. Ağzında yansın. Yanır. Badımcan yemişəm. Tartostu badıncadan da xoşum gəlmir, tartostu üstündə olsa. Elədir. Böyəndə yufqa zad almaq, nə qablıqda, nə böyəndə mən müəllim olmaq istəyirəm. Uşaqları öyrətən müəllimə, müəllimələr baltağını deyincə. Sevi. Əsəbləş. Küs, bağlamaq. Qorx.